Salam cəmaat, hər vaxtınız xeyir olsun. Necəsiz? Avtomobilləriniz necədir? Ümid edirəm yaxşısınız, maşınlarınız da yaxşıdır. Deməli, bu videonu dizelistlər üçün çəkirəm. Daha doğrusu, dizel avtomobilləri diaqnostik eləyən insanlar üçün çəkirəm. Bir balaca, belə deyək, sürücülər üçün olmayacaq. Olsun. Amma heç kimi yaddan çıxartmaq lazım deyil, ona görə də İstəyirəm ki, onlar üçün də bir maraqlı, informativ bir məlumat olsun. Əgər kimsə bunu bilirdisə, indidən like eləsin və belə deyək, mən bilirdim yazsın. Yox, əgər bilmirdisə, həqiqətən yazsın ki, Toğrul, mən bilmirdim bunu, çox sağ ol. Deməli, cəmat, dizel generatorunu, üzr istəyirəm. Deməli, dizel mühərişlərdə. Avtomobillərin dizel mühərişlərindən söhbət gedir, əlbəttə ki. Yağın artma proseduru kimi bir prosedurla qarşı-qarşıya qalır, elə vaxt olur sürücülər. Yəni, yağ təknəsində yağ artır. Bəs bu proses necə baş verir? Əlbəttə ki, əgər ki, soyutma mayesi qarışmır yağa, bu soyutma mayesinin əvəzinə yağa yanacaq qarışır, yəni dizel. Qarışır və yanacağın miqdarı artır. Burası bəsit, aydındır. Bəs bu dizel yanacağı bu yağa necə qarışır? Deməli, sizin bildiyiniz iki səbəbi mən öncədən sayım ki, ya püskürücülər, yəni farsunkalar buraxır, ya da dizel nasosdan, yəni qovucu. Dizel nasos oturduğu yerindən ya hər hansı bir küpgəcindən dizeli buraxır təknəyə. Vəssalam. Yəni, bu iki dənə sizin bildiyiniz səbəb. İndi isə üçüncü səbəb, hansı ki mən bilirəm və dördüncü səbəb, hansı ki bu üçüncü səbəbin köklərindən biri olur. Deməli, üçüncü səbəb odur ki, avtomobil regenerasiya prosesini başlayanda farsunkaların ağzı açıldığı anda regenerasiya prosesi tam yekunlaşmasa, avtomobilin yağ təknəsində yağın miqdarı artacaq. Bu da üçüncü səbəb. İndi bu üçüncü səbəbə, səbəb olacaq dördüncü səbəb. Əgər avtomobilin soyutma sistemində, baxın ha, sonra yəni demədi deməyin, əgər avtomobilin soyutma sistemində, məsələn, termostat, məsələn, soyutma mayesinin temperaturunun vəziyyətini müşahidə edən sensor, yəni termometr, xarabdırsa, avtomobil regenerasiya prosesini yerinə yetirə bilmir. Başlayır, amma yerinə yetirə bilmir. İstəyirsən sən bunu məcburi şəkildə elə, yəni skaner vasitəsilə, İstəyirsən sən bunu avtomobilin özü eləsin. Daha doğrusu sən yox, avtomobilin özü eləsin. Bu regenerasiya prosesi tam şəkildə yerinə yetirilə bilməyəndə püskürücülərin püskürdüyü yanacaq yanma kamerasında tam yanmır və yağ təknəsinə tökülür. Beləliklə, yağın miqdarı artır. Ona görə də avtomobilinizdə termostat və s. mexanizmlər işləməyəndə, qurğular, idarə edici hissələr işləməyəndə avtomobilinizdə yağın miqdarının artması, yəni dizel avtomobildən gedir söhbət, yağın miqdarının artması normal haldır deyərdim, amma normal hal deyil də. Yəni, yaxşı olar ki, bu prosesi axırına kimi araşdırasız və nasazlığı aradan qaldırasız. Orijinal probekdir ya. Belə, like qoymusuz. Paylaşın ki, dizel avtomobil sürən dostlarınız görsün və dizelistlər görsünlər. Yolda qalmayın, kişilər.